Aziz milletimiz, hemşer kimi bugün de yeni döyüşe, havasına yeni döyüşe ruhla. Cavid Hüseynov, bu igid yaralı halda 6 saat düşmənle vuruşan, 13 ermənini məhv edərək tabor komandirini mühasirədən xilas edən cəngavərdir. Cavid, Qubadlı istiqamətində gedən döyüşlərdə düşmənə qan uğduraraq şəhidlik zirvəsini fəth edib. Birinci Qarabağ müharibəsi ərəfəsində dünyaya göz açıb, vətən müharibəmizin qəhrəmanına çevrilən gizirimiz. Körpəliyindən vətən sevgisi, vətənpərvərlik duyğusuyla böyümüşdü Cavid. Elə bunun nəticəsidir ki, 2012-ci ildə yollandığı hərbi xidmətdən bir daha qopa bilmədi. Mübariz İbrahimovu özünə ideal seçərək bu yolda addımladı. Cavidin 1993-cü ilin 12 dekabrında başlayan həyat hekayəsi oktyabrın 28-də şəhidlik zirvəsi ilə sona çatdı. Düşmən maşını alalım, deyil texnikaları.